Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala nebiyyina Muhammed ve alihi ashabi ecmain. Aziz ve hürmetli kardeşler, ənənəvi olarak, yani ki, biz elm tələbələrindən görüşürük. Onlara bizi maraqlandıran, bizi düşündürən sualları veririk. Ve bir gün de çok güzel iki gəncin, iki gənc elm tələbəsinin arasındayım, əhatəsindəyim. Ve çok hoşdur ki, bugün Amit kardeş sizinle görüştük, Süleyman kardeş sizinle artık görüşmüşük. Ve düşünürüm ki, bugünkü söhbətimiz de faydalı olar. Bilirsiniz ki, bugün elhamdülillah Azerbaycan'da güzel İslam dəvəti gedir. Elm tələbələrinin sayı çoxalır. Ve onlar da Allah'ın izniyle bu dini yayırlar. Ve biz de görürük ki, müsəlmanlar bəzən elm alırlar. Lakin müəyyən əməlləri gəlib çatanda bəzi maniyələr olur. Bəzilərində qətiyyət çatışmır, bəzilərində görürsünüz əzmkarlıq çatışmır, bəzilərində ola bilər ki, elmi düzgün çatdırmırlar, bəzilərində ola bilər qaranlıq məsələlər, qaranlıq müxtəlif səbəblər ola bilər. Lakin biz araşdırıq, görürük ki, bu səbəblərdən də biri əzmkarlıqdır. Yəni insan hər hansı bir məsələni planlaşdıranda, bir məqsədə çatanda mütləq əzmkar olmalıdır ki, ona çata bilsin. Bax, mən istəyərdim ki, Amin qardaş, sizdən başlayaq ki, siz də bu əzmkarlığın rolu haqqında, müsəlman həyatında, əhəmiyyəti haqqında biraz danışasınız. Buyurun. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və ashabihi ecma'in. Əmmə bəğd. İlk olaraq, Allah razı olsun sizdən, doktor. Təşəkkür edir ki, bizi çağırdığınıza görə. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, mən ləm yəşkurun nəsə, lə yəşkurullah. Kim insanlara təşəkkür etməzsə, Allaha da şükür edən sayılmaz. Buna görə sizə təşəkkür edirik. Allah sizdən razı olsun. Allah sizə bərəkət versin. Allah razı olsun. Əzmkarlığa gəldikdə isə, buna ərəb dilində bildiyiniz kimi himmə deyilir. Azərbaycan dilində siz buyurduğunuz kimi əzmkarlıq, yəni yüksək himmə sahibi, yüksək əzmkarlıq. Ümumiyyətlə, bütün müsəlmanlarda olmalıdır bu. Xüsusilə də elm tələbələrində, elm öyrənən insanlarda. Bunlar haqqında bir neçə alimin həyatından və yaxud bir neçə tabiinin, sahabənin həyatından istəyirəm ki, inşallah ki, sizlərə həm özümə, həm sizlərə məlumat verəm. Keçən dərsimizdə, keçən məclisimizdə dedik ki, Cabir ibn Abdullah radiyallahu anh sahabələrdən idi. Eşidəndə ki, Şamda bir hədis var. Allah Resulü sallallahu aleyhi ve sellemdən bir sahabi onu eşidib, hansı ki o hədisi eşidməmişdi. Cabir radiyallahu anh. Həmin bu hədisi eşitmək üçün bir dəvə alır, bir aylıq yola düşür. Gedir o Şama çatanda həmin o hədisi öyrənir, hansı ki o sahabədən radiyallahu anh eşitmişdi Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdən. Baxın ki, subhanallah, böyük bir özür deyərlər. Böyük bir işdir həqiqətən. Heyvanın alınması. Yəni, söhbət ondan gedmir ki, orada olan malın yəni, məbləğindən, pulundan. Söhbət ondan gedir ki, gözünün qabağına görür nəyə gətirib. Bir aylıq yol gedəcək. Fikir verin, subhanallah. İşıqların olmayan bir vaxtı, yəni maşının olmayan bir vaxtı, samolyotun olmayan bir vaxtı. Bu gözünün qabağına gətirir ki, özü səhralıq, subhanallah. Orada yırtıcı heyvanlar ola bilərdi. Yüzlərlə onu əslində qorxulu şeylər gözləyir. Lakin bunların hamısını gözünün önünə alır, deyir ki, Allaha təvəkkül edir, gedir. Bunu ora aparan nədir? Yüksək əzmkarlıq. Həqiqətən, elm üçün, Allah Rəsulü sallallahu aleyhi ve sellemin elmini öyrənmək üçün, hədisini öyrənmək üçün. Sonra bizim bildiyimiz, hamı bütün müsəlmanlar arasında tanınmış, məşhur olan İmam Buxari rahimahullah, hansı ki onun əzmkarlığı bütün dünyanın hər yerinə yayılıb. Allah ona rəhmət eləsin. Onun tələbələri deyirlər ki, İmam Buxari bir gecədə ondan artıq qalxırdı yatarkən, yatırdı, subhanallah, baxın, nəyə görə qalxırdı? Bir az yatırdı, yatandan sonra tələbələr deyir ki, sanki yerin içində yata-yata fikirləşirdi, deyir ki, Omar, misal üçün, sonra deyir ki, Ayşə, radiyallahu anhım, yəni Ömər mi dedi, Ayşə mi dedi, qalxırdı. Qalxırdı, kitablara baxırdı. Subhanallah, bunu yatmağı, yatmağı da belə nədir, elinlə keçirdi. Kitablara baxır, deyir, yox, burada Omar deyil. Hədisi. Qayıdı təzən yatıb. Biraz keçir, təzən bir də. İbn Məsud. Yox, burada başqa sahabə. Təzən qalxır. Yəni bizim kim deyildi? Qalxıb əlini işığı yandırıb baxmardı. Orada
sırayla və s. bu kimi əziyyətlərlə. Buna baxmayaraq nə edirdi? Bu əziyyətlərə baxmayaraq, subhanallah, onda o qədər əzmkarlıq var idi ki, rahimahullah, İmam Buxari, görünəcə əsərlər qoyub gedib. Elə yetər ki, kitabı Allahın izni ilə, Allahın kitabından sonra ikinci kitabdır ki, bütün dünyanın hər yerinə yayılıb və bütün müsəlman ölkələrdə, bütün müsəlmanlar tərəfindən qəbul olunan bir kitabdır. Həmsinin İmam Muslim, rahimahullah, İmam Muslimin dünyasını dəyişmə səbəbini bilirsiniz. Hansı ki, bir günləri məscidə daxil olur, ona sual verirlər bir hədis haqqında, bir məsələ haqqında, şəri bir məsələ. Bunun cavabını bilmir. Bu da təbiidir. Yəni, insan kim desə ki, mən bütün Abdullah ibn Mübarak, rahimahullah deyir ki, kim desə ki, mən bildiklərim, öyrəndiklərim, bilmədiklərimdən çoxdur, bu insanın cahil olmasına şahadət edindi. Şahadət edin ki, bu insan cahil insandır. Bu da bir insan idi, subhanallah, İmam Muslim. Gelir evinə dönəndən sonra başlayır neynəməyə, o hədisi araşdırmağa və yaxud da o sualı araşdırmağa ki, nə məsələdir? Başlayır neynəməyə, səhərə kimi kitabxanasında o məsələ haqqında axtarmağa ki, o sualın cavabını. Yanında da bildiyiniz kimi Mədinədə, Mədinə əhli də xurmanı çox sevən insanlar idi. Yanında bir kisə, bir kloplarda orada xurmalar var idi. Ondan yeyir, axtarır, ondan yeyir. O qədər yeyir ki, subhanallah, unudur artıq. Yəni, o qədər xurmadan yeyir ki, özünü unudur, yəni, əhvalları yadından çıxır. Belə olur ki, bu səbəblə xurmadan o qədər yeyir, köpür artıq. Köpür sübh namazına, subhanallah, dünyasını dəyişir. Rahimahullah. Səbəb olur ki, subhanallah, İmam Müslim bu cürünə, bir elm üzərində bu cürünə bir məsələni axtara-axtara dünyasını dəyişir. Baxın, qiyamət günü Allah subhanahu onu ya talibə ilm deyə həşr edəcək. Ey elm tələbəsi qalx. Kim nəyin üzərində ölərsə, Allah da onu subhanahu wa taala bu əməlin üzərində həşr edər. Həqiqətən İslam tarixinə baxanda belə bir şeylərdən çox görürük. Həqiqətən, yəni alimlərin həyatına, alimlərin tarixinə. Bu şeylər də əslində siz buyurduğunuz kimi bizim əzmkarlığımıza Allahın izni ilə səbəb olur ki, bizə də əzmkarlıq oyansın. Biz də yüksək himməylə elm öyrənək. Sonra bir alim var, rahimahullah, Baqiyyu ibn Məxləd ibn Yazid, Əbu Abdurrahman Əl-Əndolus, rahmatullah aleyh. Əndolus, yəni bizim bildiyimiz kimi Fransadan, İspaniyadan, özür istəyirəm, İspaniyadan, Allah razı olsun. Gedir, eşidir ki, Əhməd ibn Həmbəl, rahimahullah, böyük alimdir, böyük mühəndisdir. Əhməd ibn Həmbəl həmin vaxt Bağdaddaydı. Səhv eləməmsə 6 aydan çox yol gedir ki, Əhməd ibn Həmbəli yanına çatsın, ondan elm öyrənsin, hədis elm öyrənsin. Baxın, subhanallah, həqiqətən bu qıssa elə bir qıssadır ki, çox əzəmətlidir. Adam onların həyatını oxuyanda, baxanda ki, subhanallah, onlar da elm tələb edirdi, biz də elm öyrənirik, onlar da Allah üçün nələrdən keçirdi, biz də nələrdən keçirik. Yəni, müqayisə olması deyil, həqiqətən. Həmin bu Bəqiyyə ibn Məxləd rahimahullah gedir çatır Bağdada. Həmin vaxtı da İmam Əhmədin dövründə Quran fitnəsi, Qurana məxluq demək fitnəsi məşhur idi bildiyiniz kimi. Bu fitnə ilə Əhməd ibn Həmbələ ev həbsi vermişdilər ki, icazəli deyil ki, məscidlərdə və yaxud mədrəsələrdə dərs keçir. Gəlir görüşü məqam o yerə çatıb ki, artıq İmam Əhməd dərs verə bilmir. Deyir ki, subhanallah, bunun bir çıxış yolu olmalıdır da. Bir yollarla çatır Əhməd ibn Həmbələ. Deyir ki, bəs filan yerdən gəlmişəm, hədisini öyrənmək üçün. Əhməd ibn Həmbəl ona bir təklif edir. Deyir ki, madam ki, deyir, oradan gəlmirsən, Allah mənə qapasana kimi, bizim dillərdə isə də, sən səbir elə, amma bir şərtlə, elm öyrənməyə gəlmirsən, səbir elə, elmdə öyrənmək istəyirsənsə, mən sənə bir yol deyəcəm. O da razılaşır, deyir ki, buyur, Əhməd ibn Həmbəl deyir ki, sən deyir, hər gün deyir, dilənçi paltarınla gəl deyir mənim evimə, belə fakir paltarlar giyin, sanki sən dilənçisən. Mən sənə deyir, hər dəfə deyir, çörək verəndə, bir yemək verəndə, yəni bir dilənçiyə bir şey verəndə, o çörəyin arasına hədislər qoyacaq, 2 dənə, 3 dənə hədis belə verəcəm, başda bunları oxu əzbərimə. Belə də davam edir, subhanallah. Bir müddət belə davam edir. Yəni, subhanallah, fikir verin ki, yəni, bizə deyən də yoxdur ki, dilənçi paltarı giyin. Bizim oxumağımız, öyrənməmiz harada, onların oxumaqları. Görün, subhanallah, qəlbini içində olan o mənlik deyirlər, mənliyinin əcünü sındırır. Hər şeyə razı olur ki, nədir, Allah Rasulü sallallahu aleyhi ve sellem hədislərini öyrənsin. Nəhayət ki, belə davam edir bir müddət. Elə olur ki, axırda Əhməd ibn Həmbəl rahiməhullah icazə verirlər ki, ev həbsindən vaxt belə deyək də qutarır. Sonra həmişə yanında otuzururdu, sağında.
Dedi ki, وَهَذَا هُوَ طَالِبُ الْاِلْمِ Dedi, bak budur deyir əsl elm tələb edən. Budur deyir əsl elm tələb edən. Hətta başqa bir rivayətlərdə gəlir ki, bir dəfə fil gəlmişdi, fil heyvanı. Bütün tələbələr çıxırlar. Baxmağa ki, fil maraqlı bir heyvandır, hündür bir heyvandır, böyük bir heyvandır. Hətta Əhməd ibn Həmbəl də çıxmışdı, rəhmətullah əleyh. Sonra qayıdıb görürlər ki, o oturub yenə yerində, çıxmır belə baxmağa. Soruşurlar ki, bəs niyə çıxmadın maraqlı bir heyvandır baxmağa? Deyir ki, mən deyir, Əndalusdan bura, yəni İspaniyadan bura deyir, filə baxmağa gəlməmişim. Subhanallah. Gəlmişəm ki, Əhməd ibn Həmbəlin hədislərini, onda olan elmi öyrənəm deyir, rəhməhullah. Qısaca bu qədər Allah halim. Maraqlı burasıdır ki, insanlar görsünə qədər əziyyət çəkirlər, həm fiziki cəhətdən, həm vaxt cəhətindən, həm maddi cəhətdən hər hansı bir şey öyrənmək üçün, yəni imanlarını artırmaq üçün. Ancaq bu gün məsəl üçün adicə bir telefondan istədiyimiz şeyxə qulaq asa bilərik, istədiyimiz mövzunu tapıb bizim elm tələbələrin dərsləri var, hətta buna da tənbəllik edirlər qulaq asa. Hətta biraz belə deyək də 20 dəqiqədən, 30 dəqiqədən çox dərs görəndə heç qulaq asmaq istəmir. Bunlar üçün çox görsənir. Bəli. İndi məsələn müqayisə edəndə görürsən nə qədər fərqlər var. Nə üçün bizim müsəlmanlar bu qədər tənbəlləşib sizcə? Allah sizə razı olsun. Həqiqətən bu gözəl bir sualdır. Allah doğrusunu bilir, daha doğrusunu bilir Allah Subhanahu taala. Bir neçə cavab verməyə olar buna. Yəni ən birincisi insanların tənbəllik onlarda yaranma səbəbi günahlar olur adətən. Siz də yəqin ki bunu dəstəkləyəcəksiniz. Günahlar insanlara mane olur ki elm öyrənməyə. Çünki niyə görə? Elm nurdur. Bildiyiniz kimi İmam Şafii rahimehullah İmam Malikin tələbələrindəndir. İmam Malikə İmam Şafii bəzi dərsləri ərz edəndə oxuyanda hətta o qədər zəkalı bir insan idi ki, rahimehullah kitab oxuyanda iki tərəfli kitabı bir tərəfə əlini qoyurdu ki, baxan kimi əzbərləyir də beyni qarışmasın. Bu cür zəkanı onda görəndə, baxın burada bizə lazım olan Allah sizə razı olsun, doktor yaxşı bir sualdır. Şəhid hissəsi İmam Məlik onda bu cürlə zəkanı görəndə, hıfızı görəndə deyir ki, bax deyir, səndə deyir, bu cürlə zəkanı görürəm, bu cürlə hıfızı görürəm. Ehtiyatlı ol ki deyir, ehtiyatlı ol ki deyir. Günahların deyir, asiliyin deyir, yəni bu nuru söndürməsin deyir. Səndə nur görən deyir, subhanallah. Səndə bir əzəmətli bir nur var. Ehtiyatlı ol ki deyir, nədir? Yəni asiliklər deyir, bu nuru söndürməsin. Başqa bir rivayət yadıma düşdü. Ömər ibn Xattab radiyallahu anh yəni qoşun yığıb düşmənlərin üzərinə göndərəndə onlara görə nə deyir? Çıxırdı qoşunun qarşısına. Deyirdi, "Lə təxafu min ədivukum." Deyirdi ki, düşmənlərinizdən qorxmayın. Deyir. Qorxmayın. "Xafu min zunubukum." deyir. Günahlarınızdan qorxun. Deyir, günahlarınızdan qorxun deyir. Baba, düşmənlərinizdən qorxmayın deyir, günahlarınızdan qorxun. Yəni Ömər ibn Xattab radiyallahu anh fəqih idi. Radiyallahu anh bilirdi ki, nədir? Günahlar olmazsa inşallah ki qalib gələcəksiniz. Amma günahlar olacaqsa qalib gələ bilməyəcəksiniz. Ona görə o cürlə böyük məsələlərdə, yəni bu cürlə əzəmətli insanlar bu cürlə danışandan sonra biz də görürük ki, nədir? Həqiqətən bizim günahlarımız, müsəlmanların günahları mane olur ki, nədir? İnsanlar tənbəlləşirlər, oxumaq istəmirlər. Yəni ən böyük səbəb günahlardır, Allah qorusun. Ən Allah böyük günahdır. Doğru buyurursunuz. Bir dənə xırda sual verim bu mövzuna bağlı. Biz görürük ki, biz müsəlman qardaşlarıq. Özümüzdən danışırıq, biz özümüzə birinci növbədə tənqidlə yanaşırıq. Hər hansı bir sual meydana gəlir, şəri sual. Yəni, ümumiyyətlə axtarım tapmaq istəmir, bir kitab oxusun, kitablarda axtarsın, bu görsün. Elə öyrəşir ki, zəng eləsin elm tələbəsinə bu sualın cavabını istəsin. İndi, şükür Allah, elm tələbələrinə çox insanlar zəng edir, çox suallar verir, bunların da vaxtı məhduddur. Bunlar da insandırlar da belə deyək. Nəzərə almaq lazım. Birinci özün bir axtar, araşdır, bəli. Kitablara bax, bir araşdır. Sən də elmlə məşğul. Sən onu araşdıranda başqa hədisləri də oxuyacaqsan, daha da faydalanacaqsan. Yəni bu məlumatın alınmasında biraz əziyyət çək də. Bəli. Öyrəşmişik bütün tələbələr çoxdur. Elhamdülillah Allah təala onlara bərəkət versin, onları sabit eləsin, yolda bir-birindən daha da mehriban eləsin. Bundan sonra istifadə edib hər dəfə zəng edirlər, hər xırda məsələ hansı ki bu kitablarda var. Baxıb öyrənə bilərdilər də. Bu barədə də biraz nəsihətlər verin ki, biraz daha çox çalışsınlar heç olmasa. Allah sizdən razı olsun. Yadıma bir şey düşdü sizi bunu deyəndə. İmam Albani rahimehullah bildiyiniz kimi milad tarixlə 1999-cu ildə dünyasını dəyişib. Bir neçə gün bundan öncə elm tələbələrindən bir qardaş danışırdı ki, 98-ci ildə artıq internet başlamışdı belə-belə. Deyir, onda deyir, subhanallah, belə bir söz demişdi İmam Albani. Dedi ki, artıq deyir, sanki fitnələr deyə başlayır deyə subhanallah. Nəyə qəsd edirmiş?
insanlar dedi uzaqlaşacaqlar kitab oxumaqdan, mütaliə etməkdən. Artıq hamı asanlaşacaq da internet yoluyla. Ona görə həqiqətən insan gərək özü hamısı bu biraz öncə dediyimiz kimi əzmkarlığa qayıdır, yüksək himəyə. Özündə gərək biraz əzmkarlı olsun ki, mən özüm də oxuyum da, mən özüm də oxuyum. Hətta fikir verin, oxumaqla ürəkdə keçirməyin arasında hətta zikirlərdə belə fərq var da. Quran-ı Kərimdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim deyir, Qurandan deyir, bir hərfi oxuyarsa, fikir versəniz, mən qara adi. Kim oxuyarsa, orada keçir. Demiş ki, ürəyində keçirərsən. Oxumaqda savab var, subhanallah. Oxumağın özündə mücərrəd olaraq nə qədər savab var. Ona görə özümə də tövsiyə edirəm, müsəlman qardaşlarıma da, çox oxumağa vaxt ayırmaq lazımdır. Bu da bir günə, bir aya, bir ilə alınan şey deyil, siz bildiyiniz kimi. Buna illər lazımdır. İnsan yavaş-yavaş özünü öyrətməlidir. Nəyədən öyrətməlidir özünü? Ən çox da, subhanallah, bu günləri bizlərdən əksəriyyətimiz Allah rəhmət edən qullardan başqa, Quran-ı Kərimi oxumaqdan uzaq düşüblər, subhanallah. Allahın kitabından ki, başqa kitablar. Baxın, subhanallah, İbn Abbas radiyallahu anh deyir ki, sizlərdən deyir, sizlərdən birinizə nə mani olur ki, tarlasından qayıdandan sonra, subhanallah fikir verin, işçilər sunaşır. Tarlasından qayıdandan sonra deyir, mütəkkəsinə sökənib Allahın kitabından 3-4 dənə ayə oxusun deyir. Fikir verirsə, subhanallah. Sizlərdən deyir, nə mani olur? O bilirdi ki, orada işçilər var idi, yorğun və s. Yəni, nəyə öyrədirdi İbn Abbas onlara, radiyallahu anh, yavaş-yavaş oxumaq, tədricən. İnsan bu cürə özünü alışdırarsa, gündə 10 dəqiqə, sabahsı gün 11 dəqiqə, obisi gün 15 dəqiqə, yavaş-yavaş artıq qəlbini öyrəşdirəcək ki, elmə oxumayanda darxacaq. Nə cür ki, əksər insanların halıdır ki, oxuyanda biraz şey olur, sıxılır, mələl deyirlər, ərəb deyirlər, yəni bezikir. Amma bəzi insanlar var ki, oxumayanda darxar. Evet. Allah bizə də nəsib eləsin. Allah razı olsun sizdən. Çox gözəl, ətraflı cavab verdiyiniz üçün. Buyurun. Bizim həmçinin gözəl, sevimli bir qardaşımız da bir gün iştirak edir, Süleyman qardaş. Süleyman qardaş, təxminən 30 il qabaq, mən də təxminən sizin yaşınızda idim və biz təzə başlamışdıq ibadətə və dəvət edirdik. Sözsüz ki, bizim o qədər elmimiz yox idi. Ancaq bizim həmişə belə niyyətimiz olurdu ki, bu cəmada bu haqqı çatdıraq da. Və istəyərdik ki, o illərlə müqayisədə düşünürəm ki, əlhəmdülillah, bu 30 ildə çox elmli insanlar, tələbələr meydana gəldi. Həqiqətən də çoxlu kitablar dərc olundu, məscidlərimiz var, ibadət yerlərimiz çoxaldı. Böyük fərq var əlhəmdülillah. Sözsüz ki, buna çoxlu bir şükür etməliyik. Buna söz yox. Və siz cavanlar da ki, gənclərlə maraqlanmalısınız, onların problemləri ilə, yəni ki, onlarla bir yerdə olmalısınız. Çünki bir gün gənclər var ki, görürsən ki, İslam'a bəzən doğru, yəni ki, məlumat gəlmədiyi üçün, doğru, yəni dəvət çatmadığı üçün onlar biraz baxıb elə fikirləşirlər ki, əgər bunlar yəni ki, ibadətlər etsələr, bunların müəyyən məramlarından, məqsədlərindən uzaqlaşa bilərlər. Yəni hər hansı bir karyera qura bilməzlər, hər hansı bir uğurlu məsəl üçün bir şəxsiyyət ola bilməzlər. Ola bilər belə fikirlər var, onları yayındırırlar və yaxud düşünürlər ki, əgər mən ibadət eləsəm, mən mütləq elə bütün günü məsciddə olmalıyam və s. Və bu məni, yəni ki, hədəfdən ayıra bilər. Hansı ki, biz əksinə bir gün görürük ki, çox uğurlu insanlar var bu gün cəmiyyətdə, uğur qazanmış. Həmçinin ibadətlərini də tam yerinə yetirirlər, Allahı da sevirlər və İslamı da yaşayırlar. Bax, mən istəyərdim bu barədə biraz sizinlə söhbət edək, siz də fikrinizi deyəsiniz. Bismillahirrahmanirrahim, elhamdülillahi rabbil aləmin, və salatu və salamu alə nəbiyyinə Muhammedin və alə əlihi və sahbihi əcməin, əmmə bəd. Çox sağ olun, Allah razı olsun sizdən. Birincisi, yəni, bu, yəni, hörmət edirsiniz, sual verirsiniz. Yəni, Allah sizdən razı olsun. Allah sizin kimi axsaqqallarımızın sayını çox eləsin. Həqiqətən, bir ümmətin ki, axsaqqalları, yəni, çoxdur. Xüsusən də hikmətdə axsaqqallar, yəni, həqiqətən o ümmətin, yəni, axırı yaxşı görülür. Çünki, həqiqətən, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Əl-bərakətu fi kibərikum. Bərəkət sizin böyüklərinizdədir. Alimlər buyurur ki, yəni, böyüklər iki növdür. Yəni, birincisi, böyüklər elmdə böyük olanlar. Əgər onlar deyir, yaşda, hətta yaşları az olsa belə, böyük sayılırlar. Və həmçinin yaşda böyük olanlar. Onlarda da bərəkət var. Çünki insanların toplumu həmişə azanda, çaşanda və onlar arasında təşviş yarananda axsaqqallar onları yönəldir. Ki, yəni, onlar təcrübə sahibləri olurlar. Və biz bunu müşahidə edirik, yəni günümüzdə ki, hansı ki, görsən ki,
Hətta bəzi alimlər arasında da olub, onlar erkən yaşlarında böyük elmlərə yiyələniblər, lakin böyük alimlər, ağsaqqal alimlər onları müəyyən məsələlərdən danışmağa qoymayıblar, icazə verməyiblər, deyiblər ki, siz müəyyən yaşdan sonra danışarsınız. Yəni, bu da onu göstərir ki, yəni, yaşın, ağsaqqallığın bu dində yəni, böyük önəmi var, Allah-u bizim ağsaqqallarımızı var eləsin. İkincisi sizin mövzunuzla bağlı olaraq, yəni, bu sırf elmi bir mövzudur. Yəni, necə ki, alimlər buyurur ki, elm iki növdür. Yəni, vaciblik iki növdür. Birincisi, o, vacib ayni deyilər, o isə deyilər vacib kifayi. Yəni, hər kəsə ayni, yəni hər kəsə şəxsən vacib olan bir elmdir ki, yəni hər kəsə vacibdir bunu eləmək. Əgər mütləq kim onu eləməsə, mütləq vacibdir. Hə. Kim onu eləməsə, yəni günah daşıyır. Bir də var vacib kifayi deyilər. Yəni, bu necədir? Müəyyən bir toplum, yəni ehtiyacı olan qədər insanlar onu yerinə yetirməsə, yəni onda hamı günah daşıyır. Amma ehtiyacı olan qədər insanlar onu yerinə yetirirsə, yəni artıq insanların, yəni insanlardan bu günah düşür. Bu məsələlərə hətta, misal üçün belə deyək də, həkimlikdir, mühəndislikdir və hətta belə deyək də, maşın ustası olsun və s. bütün dünyada elmlər də buna aiddir. Əgər bir ümmətin kifayət qədər həkimləri yoxdursa, yəni ümmət günah daşıyır ondan. Əgər bir ümmətin kifayət qədər mühəndisi yoxdursa, ümmət günah daşıyır bundan. Ona görə İslam dini heç vaxt, yəni insan dünyada elmlərə qarşı deyil. Heç vaxt buna qarşı deyil. Əksinə Muhammed sallallahu əleyhi və səlləm peyğəmbərimiz Muhammed sallallahu əleyhi və səlləm həvəsləndirib. Həvəsləndirib, yəni bu işləri. Hətta biz bilirik ki, sahabelərdən xarici dilləri öyrənənlər olub. Yəni sürətli şəkildə öyrəniblər. Zeyd olub. Bəli, yəni və həmçinin başqa elmləri öyrəniblər. Yəni buna qarşı çıxmayıb və şəriətimiz ona, yəni önəm verir. Həmçinin şəriətimiz bizim fəqirliklə mübarizə var. Biz bilirik ki, nə qədər hədislər var, ayələr var ki, fəqirliyə qarşıdır. Hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hər sübh namazından sonra gün başlayanda Allahdan ruzu duası istəyər. Deyərdi ki, Allahumma inni əsəlük əlmin nəfiyə və rizqan tayyibə və amələ mutaqibə. Allahım, səndən faydalı elm və təmiz ruzu istəyirəm. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm sübh namazından sonra səhər axşam zikirlərini eləyəndə deyər ki, Allahumma inni əuzu bikə minəl kufri vəl fəqri. Allahım, küfürdən və fəqirlikdən sənə sığınıram. Və heç də İslam dini, yəni insanın böyük tacir olmasına, yəni böyük biznesmen olmasına və yaxud da böyük bir elmlərə yiyələnməsinə qarşı deyil. Əksinə həvəsləndirir və buna yəni həvəsləndirib daima. Hətta biz sahabelərdən belə görürük ki, yəni müalicə eləyənlər olub, yəni güclü həkimlər olub onların arasında. İstəyir şəri yolla olsun, istəyir qeyri şəri yolla olsun və hətta yəni bir nəfər sahabə olur. Yəni əqrəb sancmış insanı, yəni qısa müddətdə müalicə eləyir, ruhiyyə ilə müalicə eləyir. Yəni bu da İslam dininin yəni özəlliklərindəndir ki, yəni hətta mən xatırladım, yəni bu gənclərin ki inkişafında mütləq yəni ki mənəvi cəhətdən sağlam olması çox vacibdir. Bir gün görür ki, gənclər mənəvi cəhətdən sağlam olmayanda bəzi gənclərimiz görür ki, intiharlar edirlər. Yəni, pis dostlarla əhatə olunurlar. Yəni, bu həqiqi, yəni İslamı, səmimi, Allah sevgisi ilə yaşayan bir gənc sözsüz ki, çox bəlalardan qurtulacaq. Yəni ki, istəyir pis vərdişlərdən, zərərli vərdişlərdən, narkomaniyadır, alkoqoldur, siqaretdir və çoxlu yəni, pis dostlardan, yəni ki, o həddindən artıq haram, belə deyək, məclislərdən və s. bu, ondan uzaqlaşır və bir çox xəstəliklərdən hətta uzaq olur. Həqiqətən, insan sağlam həyat tərzi sürərsə, mənəvi cəhətdən sağlam olarsa, o həm də ki, psixoloji cəhətdən də möhkəm bir şəxsiyyət olur. Və bu da onun gələcək həyatında, gələcək imtihanlarında, sınaqlarında çox kömək edir. Bax, bu iman, bu Allaha zikr etmək, bu qədərə razı olmaq, yəni sonra əhatəsində də ibadət edən, sağlam düşüncəli insanlarla oturub duranda gözəl dostları olur. Bəli. Bu da onun üçün çox böyük olur. Bu da ona görə o inkişaf bir kamil şəxsiyyət yolunda çox gözəl bir zəmin yaradır onun üçün. Bəli. Düzdür, yəni doğru görürsüz. Yəni həqiqətən İslam dini necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hədisdə deyir ki, "Kullukum ra'in və kullukum məsulun an ra'iyyətihi." Hər biriniz məsuliyyət sahibisiniz, hər biriniz əlinizin altında onlardan soruşulacaqsınız. Həmçinin Allah təala Quran-ı Kərimdə buyurur ki, "Ya əyyuhəlləzinə əmənu qu anfusakum və əhlikum nara."
iman gətirənlər, özünüzü və əhli ayalınızı, yəni cəhənnəm odundan qoruyun. Və onları qorumağın ən gözəl yollarından biri onlara xeyirli dostlar seçməkdir. Bəli. Və onları ilm məclislərinə aparmaqdır, onları xeyirli vərdişlərlə yəni çalışdırmaqdır. Misal üçün, yaxşı olar ki, misal üçün, hətta idman, belə deyək də, yəni idmanla məşğul olsun uşaqlar. Və bu idman hətta, yəni, baxırsan ki, yəni, insan da böyüyür, boya başı çatır, misal üçün, böyük bir insan olur, evlənir. Amma hansı işə girir, görsən, o işdən çıxır. Hansı işə girir, görsən, o işdən, yəni, bizdə deyilər, bax, çıxara bilmir işdən. Bəli. Səbəbi, misal üçün, adi səbəbdir ki, görsən, idmanla məşğul olmayıb, zəifliyi var insanın. Biraz idmanla məşğul olsa yaxşı olar ki, möhkəm olsun, biraz Əlbəttə. Özünə inamlığı olsun. Əlbəttə. Yəni belə, yəni biraz möhkəmliyi olsun ki, dözümlüyə o, tabi olsun. Yəni necə ki, şəriətdə də İslam dinində də var həmin idmanlarda güləşdir. Yəni ox atmaqdır, üzməkdir, at çapmaqdır və s. Yəni bu şeylər hamısı qüvvətləndirmək üçündür. Həmişə bu idman növü insanı tənbəllikdən qoruyur. Biz bilirik ki, yəni bu hamısı, yəni bəzi müsəlmanların geri getmə səbəbləri İstəyir ruzi cəhətdən olsun, istəyir ailə cəhətdən olsun, istəyir tərbiyə cəhətdən olsun, tənbəllikdir. Bəli. Tənbəllik həqiqətən də Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın əuzubinə kəsəli və suil kibəri, Allahım səndən kəsəldən, tənbəllikdən və bu pis qocalıqdan sənə sığınıram. Və həqiqətən tənbəllik insanı çox yəni, geriyə salan bir şey. Və həmçin Allah Rasulü sallallahu əleyhi və səlləm deyirdi ki, Əl-mar'u alə dini xəlili. Ki öz dostunun dinindədir. Bəli. Necə ki, biz özümüzə xeyirli qardaşlar seçməyə hərisliyik. Biz övladlarımız üçün də onu çalışmalıyıq. Və sonra deyir ki, yəni bu xəbər cümləsidir. Hı-hı. Burada elə bir fayda var ki, yəni bu hədisi düzgün başa düşən bilər ki, yəni mümkün deyil ki, sən kimləsə oturub durasan, onun əxlaqından təsirlənməyəsən. Mümkün deyil bu şey. Bəli. Çünki bu xəbər cümləsidir. Xəbər də baş vermiş kimidir. Yəni sən kimlə oturub durursan, artıq onun kimisən. Özün də, hətta özünü inkar etsən belə. Və sonra deyir ki, fəliyan zor mən yuxarı. Sən bax gör ki, yəni bu ikinci cümlə tələb cümləsidir. Bax gör kimlə dostluq edirsən. Və pis dostlar seçənin Allah Taala Quran-ı Kərimdə aqibətin pis olmağını haqqında deyir. Yevma ya'addu zalim alə yədəhi yəqulu ya leytəni ittəxəztu mə'a rəsuli səbilə. O gündür zalim, o günə şiddətindən iki əlini çeynəyəcək. Yəni təsəvvür edin, insan hisslənəndə bəzən parmağını yəni dişləyir ki, yəni gör nə qədər şiddət olacaq, iki əlini insan çeynəyəcək və deyəcək ya leytəni ittəxəztu mə'a rəsuli səbilə. Kaş mən Allah Rasulü sallallahu əleyhi və səlləm yolunu tutardım. Sonra ki, ya leytəni ləm ətəxiz fulanən xalilə, fəqəd adalləni. İki, vay olsun mənim halıma ki, mən falan kəsə özümə dost tutmazdım, mən artıq yəni, haqq yoldan azdırdım. Bəli. Həmçinin də, mən sizə deyim, bu İslam həyat tərzi gənclər bizdə o vaxtın da səməri görməsinə gətirib çağıracaq. Çünki bilirsiniz də, bu vaxt da böyük bir nemətdir zaman Allah Taala insanlara verib. Hansı ki, biz mal dövləti itirsək də yenə də qazana bilərik. Dostu itirsək də başqa bir dost əldə edə bilərik. Ancaq bu vaxtı mümkün deyil geri qaytarmaq. Yəni, bir gün bilirsiniz də, gənclər görsən ki, o bekarçılıqdan bəzi cinayətlər, bəzi pis əməllər o bekarçılıqdan olur. Bəli. Onun heç bir şeylə normal, belə deyək də, məşğul olmur. Ona görə keçir pis yolları və s. Ancaq həqiqi, yəni İslamı yaşayan insan başa düşəcək ki, yəni mən hər bir vaxtımı faydalı keçirdim. İstəyir öz dinimə, imanıma görə, istəyir dünya elmlərində də faydalı elmlər almaq üçün vaxtı sərf etmək yaxşıdır. Ona görə də bax bu sahə, bu cəhətdən də yəni İslam bir daha o gənclər üçün çox faydalıdır. Düz. Bəli. Allah razı olsun sizdən. Söz yox. Amid qardaşımıza da bir sualım var. Deməli Əmrəş, bəzən deməli bizim son zamanlar müşahidə edirik bizim qardaşlar arasında bəzi xəstəliklər olur. Bu da normal bir şeydir. Cəmiyyətlərdə, insanlarda bəzi problemlər olur və sözsüz ki, bu alimlərin barədə tövsiyələri də var və bizim qardaşlarına da nəsihətlər olur. Lakin bəzən görürsən ki, buna xüsusi bir iş lazımdır. Məsəl üçün, bizim ibadət edən hələ müsəlman qardaşlarımızdan danışıram. Görürsən, məkid ədəblərinə çox fikir vermirlər. Ancaq bu məkdə içində özümüzük də, qıraq adam yoxdur. Ancaq özümüz, ən çox istədiyimiz qardaşları hamı gəlib, yəni Allah ibadət üçün, belə deyək də, ən gözəl məkanlardan biridir. Lakin buna baxmayaraq, sözsüz ki, iblis, şeytan məkdə də var. O da cəmadı yayındırmaq istəyir, o da müəyyən, yəni öz işini olsun da görür. Onun, yəni ki, belə deyək də, şənbə bazarı yoxdur da, daim işləyir, belə deyək.
Ama görürsen ki bizim adeta məscid nə üçün gəlirlər? İnsanlar ya ibadət edirlər, ya Allah'ın kitabını okuyorlar və yaxud da ki Allah'ı zikr edirlər. Bir göz həddindən artıq çox dünya söhbətlər olur, sonra çox bəkdən danışırlar, bir ablu hava pozulur, orada iqamə verilir, işidilmir, dəfələrlə məscidin imamı belə deyə tənbih edirlər, adam özü də belə utanır ki, niyə belə bir şərait yaranır da? Hansı ki bu Allah'ın evidir, bu daha çox hörmət olunan, daha çox daha layiqdir ki biz orada daha özümüzü yaxşı aparalım, daha qorxu içərisində bir nə bilim, bir əxlaqla özümüzü aparaq. Ancaq təəssüflər olsun ki bəzən bunun əksini görürük. Bax, mən də istəyərdim ki siz də indi əlhamdülillah uzun müddət elm alırsınız başqa ölkələrdə, orada da məscidlərdə olursunuz, görürsünüz. Onun yəni ki bax, bizim qardaşlara bir balaca nəsihət lazımdır məscid ədəbləri barəsində. Allah sizdən razı olsun. Həqiqətən günümüzdə qlobal məsələlərdəndir. Doktor Boydoğlu kimi. Baxın, bəzi vaxtlarda bizim şəri elmimizin az olmağı mane olur ki, Allahın və Rasulunun muradını doğru şəkildə anlamağa. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "Və ennel məsacidə lillahi fələ tədəu ma'allahi əhədə." Buyurur ki, Allah Subhanahu taala həqiqətən məscidlər Allahın evləridir. O zaman ikinci cümlə fikir verin. Allah Subhanahu taala xəbər verdi ki, məscidlər Allahın evləridir. Allahla yanaşı heç kəsə ibadət eləməyin. Məsciddə. Madem ki Allah Subhanahu taala bizi şücaətləndirir, rəğbətləndirir ki biz Allah'a ibadət edək. Baxın, dedi ki Allahla yanaşı heç kəsə ibadət eləməyin. Düzdür. Burada bir neçə fayda var əslində. Lakin bizə lazım olan yerlərinə toxunacağıq. İbadət də nədir? İbadət Allah Subhanahu taala'nın necə ki alimlər burada tərif ediblər. Allahın razı qaldığı, sevdiyi sözlər və əməllər gizlidə və aşkar olan. İbadət etmək, Allaha ibadət etmək. Bu ibadəti də elə etmək lazımdır ki, Allaha razı qaldığı formada olsun. Görürsünüz, Allaha razı qaldığı sözlər və əməllər. Adam ki, orada namaz qılırsa bu əməldir, düzdür. Zikir edirsə əməldir, Quran oxuyursa əməldir. Bu əməllərimizdən Allah razı qalır mı, yoxsa yox? Burası çox mühümdür. Hər kəsin özünə belə bir sual versə, bu çox gözəl nəticə verir. Birinci məsələ belə deyək. İkinci də bizlərdən birimizin evinə kimsə gəlsə, gəlib orada qışqır bağır salsa, ya artıq söhbətlər eləsə, səsini qalxırsa, başqa-başqa sözlər danışsa, biz razı olarıq mı? Öz evlərimizə razı olmaq deyək, qardaş, biraz sən ona qonaq gəlməsən. Yəni, öz mimikalarımızdan bəlkə başa düşəcək. Subhanallah, bura Allah, yəni məscidlər Allahın evidir. Orada daha çox biz ədəbli olmalıyıq, daha çox əxlaqlı olmalıyıq, daha çox fikir verməliyik bu şeylərə. Məscid ədəblərindən bir neçə ədəblər saymaq olar. İnşallah ki, vaxtımıza görə vaxtımız məhduddur. Bir neçəsini zikr edərək Allahın izniylə. Ən birincisi, elm əhli deyir ki, məscidə gedərkən gözəl libas geyinmək. Gözəl libas geyinmək. Və həmsinin imkan varsa, misvaqdan istifadə etmək. Məscidin ədəbləridir. Fikir verin. Hələ məscidə girməmişik. Evimizdə istirir məscidə gedir. Gözəl libas geyinmək. Bu haqda Allah Subhanahu taala Quran-ı Kərimdə əmr edir. Ya bəni Adəm, xuzu zinətəkum inda kulli məscidin. Deyir ki, ey Adəm evladı, məscidlərə gedərkən ən gözəl zinətlərinizi, zinət yəni geyimlərinizi geyinin. Ən gözəl zinətlərinizi götürün. Başqa bir sivak haqqında dedik. Misvak peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, ümmətim üçün ağır olmazsa, hər namazda məşəkkət olmasaydı, əmr edərdim ki, misvakdan istifadə etsinlər. Bunlar nəyə işarədir? Yəni, məscidə getməklə, gözəl libas geyinməyin nə əlaqəsi var? Və yaxud sivakla, misvakla dişlərini təmizləməsin. Elm əhli buyurur ki, yəni, gözəl libas geyinmək bir mənada sən qonaq kimi gedirsən Allahın evinə. Allah kərimdir, Subhanahu taala. Ən gözəl ikram edəndir. Kəramət sahibidir, Subhanahu taala. Sən kərim olan birinin qarşısına ən gözəl paltarlarını giyinib gedirsən. Buna misal vermək olar, bizlərdən birimizi bir müdür, bir şirkətin müdürü çağıranda və yaxud hansı bir müəllimin yanına gedəndə hansı paltarlarımızı giyinib gedir? Ən yaxşısını düzdür. Allah daha avulət Subhanahu taala, daha layiqlidir ki onunla bu cürə müamilə olunsun. Həmçinin misvak haqqında deyirlər ki, həmi özünün yəni sağlamlığın üçün, həmi orada olan müsəlmanlar üçün bir dənə əziyyət verərsən, bir dənə onlara qarşı yəni bir hansısa bir yemək yersən, o yeməyin iyisini və s. bir neçə faydalar sayırlar. Deməli birinci səbəb nə idi?
məscid ədəblərindən birincisi gözəl libas, libas geyinmək və dişləri təmizləmək. Hətta bu nədir? Biraz öncə dediyimiz kimi bu hələ məscidə getməmiş. Ədəblərə fikirlərsə subhanallah. Biz məsciddə getməmiş, evimizdəyik. İkincisində deyirlər ki, ikinci tövsiyə budur ki, barakallahu fikum, məscidə gedərkən soğan və sarımsaq yeməmək. Soğan və sarımsaq yeməmək. Baxın subhanallah, soğan və sarımsaq yeyəndə insanın ağzına bir qoxu gəlir, hə? Hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim soğan və sarımsaq yeyərsə bizim məscidlərə gəlməsin. Gəlməsin deyir, çünki deyir mələklər deyir, əziyyət çəkir. Nədir ki, Adəm oğlu, Adəm evladı əziyyət çəkdik. Fikirləyirsiniz, subhanallah. Yaxşı. Belə bir sual. Soğan, sarımsaq yeyib getmək icazəli deyilsə. Bəs başqa şeylər, bəzən görürsən ki, Allah qorusun. Siqaret qoxusu gəlir, Allah qorusun. Yəni, bu cünə təhlükəli. Elm əhli deyir ki, bu soğandan, sarımsaqdan da pis. Allah qorusun, yəni siqaretin haram olması haqqında ittifaq ediblər İslam ümməti. Yəni, yeri gəlmişkən bunu da xatırada. Barakallahu fikum. Bunlar hamısı nədir? Yenə hələ evimizdən çıxmamışam. Libasımızı geyinirik. Subhanallah. Sanki nəzir deyirlər. Hazırlıq gedir. Hazırlıq gedir. Subhanallah. Toya hazırlaşır verir. Subhanallah. Hazırlıq gedir. Dişlərimizi sıvaqlayırıq, gözəl paltar geyinirik. Baxır, fikir veririk ki, soğan sarımsaq yemişiksə getməyəcək. Sonra üçüncü nədir? Məscidlərə getmək adımlarla. Savabların artması üçün. Yəni, hər hansı bir menikdən imkan daxilində yaxındırsa istifadə etməmək. Hətta məscidlər uzaq olarsa, İbn Hüseyin Rahimahullah deyir ki, əgər məscid uzaqsa, ora maşınla getməlisənsə, miniklə getməlisənsə, o niyyəti elə ki, addımlar niyyəti. Allah sənə yazacaq, deyir Subhanahu Teala. Fikir versin, Subhanahu Teala. Uzaqdır. Dinimizin rəhmətidir də bu Allah Subhanahu Teala'nın qullarına rəhmətdir. Sonra dördüncüsü, Allah sizdən razı olsun. Necə ki, sahih hədisə keçir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim nidanın, yəni azanın savabını bilərsə, birinci səhvin savabını bilərsə, yəni rəğbətli şəkildə cuhd edər ki, yetsin, nəyəsi çatsın ona. Məscidə getmək üçün, məscid ədəblərindən ki, birinci səhvə getsin. Birinci səhvin də özünün də bunu da yer gəlmişkən qeyd eləyək, barakallahu fikum. Ədəbləri var. Ədəbləri var ki, birinci səhvdə gedib nəsə qoymaq, gedib başqa yerə oturmaq, dalaşmaq və s. Sən evindən çıxanda niyyətin olsa ki, mən gedirəm birinci səhvədə namaz qılmağa. Gəldin, gördün ki, birinci səhvdə oludur. Bil ki, Allah Subhanahu taala sənə yazacaq birinci səhvin səbəbini. Allah sənə yazacaq. Yoxsa gəlib orada, Allah qorusun, səsi qaldırmaq, bura bir şey qoymuşdum, gəldin, gördüm, yox. Belə şeylərə çalışıb fikir vermək lazım. Belə şeylərə çalışıb fikir vermək lazım. Barakallahu fik. Sonra, əslində çoxdur məscid ədəbləri. Onlardan dedik, qısa biraz, olsa. Qısa. Onlardan hə. Bəzilərini elə bilin ki, zikir verir, Allah sizdən razı olsun. Sonra məscidə daxil olarkən namaz qılmaq. Məscidə daxil olarkən namaz qılmaq, oturmaq. Misal üçün, gəlmişik namaza, azan olub, iqamənin vaxtıdır. Oturub, namaz qılandan sonra, iki rükət məscidə haqqı namaz qılandan sonra oturub gözləmək. Həmin o gözləmə məqamında çalışıb ki, Allahı zikir etməklə, Quran oxumaqla, təsbih etməklə, təhlil etməklə məşğul olmaq. Başqa-başqa şeylərlə məşğul olanda, Allah qorusun, siz deyən kimi, doktor, səs qalxır, insanlar bir-birinə qarşı. O səs qaldıranı çoxsa oturmurlar. Hə, oturmurlar, bəli. Hə. Oturmaq, bax, müşahidə eləmişik. Otur, qardaş, gəldin məscidə, otur, namazını qıl, otur. Nə sağa bax, nə sola bax, subhanım. Məsciddə nə sağa-sola bax, nəyə görəcək? Divarlardan başqa heç nə görməyin, düzdür? Ya da adamları. Falan kəs dostumdan, falan kəs gör. Bu şeyləri çalışıb, yəni, çölə saxlamaq lazım. Məscidin çölünə saxlamaq lazım. Məscidin içərisində izazəli deyə belə şeylər. Allah halim, ümid edirəm ki, bu qədər kifayət eləyər. Birini də mən istəyirəm əlavə edeyim. Əgər razı olsa, onu da yadda saxlayın. Bu maşınları elə parkovka etmək ki, məscidə gələndə camada da əziyyət verməyək, yaxında yaşayan insanlara da əziyyət verməyək, qardaşlara da əziyyət verməyək. Biraz uzaqda saxlasa da həm addım o siz demişkən savab qazanırsan, həm heç kimə mane olmursan da. Bəli. Buna da bəzən görsən şikayətlər olur ətraf cəmaatdan. Onlarda da belə şey yaranır. Deyir ki, bu nətər gedir məscidə namaz qılır, acı mənim həyatımın qapısını bağlayıb, məsəl üçün, mənə mane eləyir. İstərsən cəmaatda bir narazılıq olur. Allah sizə razı olsun. Baxın, subhanallah, sizə bir şey deyəcəm, bəlkə sizə təcrübələnəcəksiniz, dinləyənlər də. Bu məsələnin tövhidlə əlaqəsi var. Subhanallah. Vallahi. Bu məsələnin sırf tövhidlə əlaqəsi var.
Abi bu kadar tövbeyle alakası olmayan mesele var mı ya? Şeriatta her şey tövbeyle demek olarak. Bakın Peygamberimiz sallallahu aleyhi ve sellem ne diyor? Diyor ki la ilahe illallah'ın 70 ve 70'den çok şöbeler var. Başka bir rivayette 60 ve 60'dan çok. Diyor ki en yükseği la ilahe illallah diyor. Diyor, en aşağısı değil. İnsanlara diyor, eziyet veren bir şeyi yoldan götürmek. Aynen. Subhanallah. Görürsünüz mü? Tövbeyle ne alakası var la ilahe illallah? Ona göre sen insanlara eziyet verirsin. Kendin sen başını saklamsan, hansısa bir komşu çıkacak oradan veyahut kimse Allah korusun hastası olabilir, polisiye sattırmak isteyebilir, çok şeyler baş verebilir, düzdür. Yani. Sen insanlara eziyet verirsen elime bile. Uzakta sakla 100 metre. Sarsan hiç olmazsa biraz adımlar çoğalar, hem sevap olur hem de ki insanlara yani. Eziyet vermiyor olmaz. Çalışma yani. Lazım ki insanlara. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki, لَا دَرَرْ وَلَا دِرَرْ Birine deyir, zarar verme de sana da zarar olmaz. Allah daha Allah razı olsun. Allah sizden razı olsun. Çok güzel cevap verdi. Bir kısa sualım da Süleyman kardeşler var. O, bizim bir tanış vardı Almanya'da. Almanya'da büyük askerdeydi. O Alman İslam'ı kabul edildiğinden sonra etrafı çok tercihlenmişti ailesiler. Ancak onun valideynleri demişti ki bizim oğlumuz Müslüman olandan sonra deyir bize karşı deyir onun kaygısı, dikkati çok oldu. Biz sevinirik ki biz bilir o dinden de haberimiz yoktu ne dindi o. Ancak biz gözümüzle görürük ki oğlumuz bize karşı çok değişmiş. Evvel deyir ki aylarla zəng etməyən bir oğul indi daim bizim qayğımızı çəkir, diqqətimizi çəkir, daim bizlə maraqlanır və biz sevinirik ki, oğlumuz yaxşıca dəyədir. İndi bax, İslam görürsün necə tərbiyə edib, elə bir Avropalını görür, bilirsiniz də orada biraz böyük-kiçik məsələlərdir, valideyn qarbi, o qədər bizdəki kimi də bizim mentalitetdə bu daha sıxdır. İndi bu da İslamdan qaynaqlanır, həqiqətən. Böyüklərə hörmət, kiçiklərə mərhəmət, hədis də var belə. Məsələn, bu barədə də biraz danışırsın, bəzən görsən ki, bizdə də qardaşlarda böyüklərə qarşı bir balaca hörmətsizlik, bəzən görürük ki, çox təəssüflər olsun. Allah razı olsun sizdən. Bismillah, elhamdülillah və bəd. Yəni, həqiqətən, yəni, böyüyə hörmət, xüsusən valideynə hörmət, ümumiyyəndə böyüklərə hörmət, yəni İslamın ən çox önəm verdiyi məsələlərdən biridir. Ən birinci ana ata, yəni ən böyük haqqı olan ana atadır ki, insanın boynuna düşən və bunların haqqları, valideynlərin haqqları onların müsəlman və yaxud da qeyri-müsəlman olmasına görə deyil. Sırf ana ata olmasına görədir. Yəni bəzən görürsən ki, elə insanlar var ki, ana atası müsəlman deyil deyə onlara pis rəftar edir. Halbuki bu İslam dininə sırf zidd bir şeydir. Yəni Allah təala heç bir yerdə valideynə yaxşılıqda qeyd qoymayıb ki, müsəlman valideynə yaxşılıq verməlisən və yaxud da qeyri-müsəlman olan və yaxud da mömin salih valideynə yaxşılıq verməlisən, asi valideynə yaxşılıq verməlisən və asi valideynə hətta qeyri-müsəlman kafir valideynə belə qarşı çıxmaq Allahın ən böyük qadağan elədiyi günahlardan biridir. Amma salih valideynə, mömin valideynə qarşı çıxmaq daha azamdır, daha böyükdür Allah qatında. Və necə ki, salih qonşu ilə münasibəti kəsmək daha pisdir. Nəinki salih olmayan qonşuların kəsmək. Amma ikisi də pisdir. Həmçinin qohumlarda da elədir. Yəni, salih qohumla münasibəti kəsmək daha pisdir. Amma hətta salih olmayan qohumla da münasib kəsmək, yəni qadağa gəlib şəriətimizdə böyük günahlardan. Amma böyüklərə hörmət cəhətdən yanaşsaq, necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim böyüklərimizə hörmət eləmir və kim alimlərimizin qədrini bilmir və kiçiklərimizə də rəhm eləmir, bizdən deyil. Yəni, bizdən deyil, yəni bizim əxlaqımızdan deyil. Yəni, hətta bəzi alimlər deyirlər ki, bu, yəni bizdən deyil sözü, yəni bəzilər deyiblər ki, imanın kamilliyindən deyil. Amma daha dəqiq yanaşsaq bu məsələyə, yəni imanın vacib kamilliyindən deyil. İmanın vacib kamilliyindən deyil. Yəni, bu məsələ vacib məsələlərdəndir. Kim bunu tərk edərsə, günah qazanmış olar. Yəni, imandan vacib olan bir şeyi tərk eləmiş olar. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Allahın Peyğəmbəri idi. Əbu Bakr radiyallahu anhu atasını onun yanına gətirəndə Əbu Quhafə, aqsaqqal kişi idi. Və dedi ki, ey Əbu Bakr, deyir, sən niyə belə elədin? Yəni, qoy biz onun yanına gedərdik, biz onun ayağına gedərdik. Yəni, hətta yəni, o yəni, aqsaqqal idi. Həmçinin yəni, bu məsələ yəni, çoxlu yəni, inayə, yəni, diqqət edin olması məsələlərdən biridir. Hansı ki, sələflər buna diqqət ediblər. Yəni, baxsaq biz sahabələrdən, yəni Umar radiyallahu anhu, yəni hətta İslamı əvvəl olan sahabələri belə tərifləyərdi. Yəni, onlar böyük olduğu üçün İslamda onların qədrini bilərdi. Və hətta Adi ibn Hatim haqqında deyir ki, izə aqamtə kəfəru
ki sən deyir ey Adi deyir onun yani yerini bildirmək üçün ona hörmət üçün deyir. Sən deyir iman gətirəndə onlar küfr elədilər. Deyir izə və fey təqadəru. Deyir ki sən deyir əhdə vəfalı olanda peyğəmbər sallallahu əleyhi və səlləmə yani vəfalı olanda onlar deyir xəyanət elədilər. Yani yerini bildirir onu. Və həmçinin mürəkkəb sələflərdən iki qardaş olur. Onların birinin adı Həsən olur, o üçün adı Hüseyn olur. Və bunlar əkiz olurlar. Və ikisi də böyük alimlərdən olur. Və deyir ki, hər dəfə onlar gələrdir məclislərə elm verməyə cəmaata və Hüseyn heç vaxt Həsəndən qabaq danışmazdı. Həmişə gözləyərdi və bir gün dedilər ki, siz bilirik ki, əkizsiz. Yəni, nəyə görə sən Hüseyn Həsəndən qabaq danışmırsan? Həmin alim deyir ki, rahiməhullah, Həsən deyir, Hüseyn deyir ki, yəni yaxşı, yəni Hüseyn adı olan deyir ki, biz bilirik ki, Həsən məndən qabaq dünyaya gəlib. Yəni birinci anadan o gəlib, sonra mən gəlmişəm. Ona görə deyir, mən onu hörmətdən saxlayıram. Bizə belə deyiblər, ona görə biz mən onu hörmət saxlayıram. Və həmçinin sələflərdən iki nəfər olur, keçmiş alimlərdən və dar bir yol olur. Və yolun bir tərəfində birisi olur, o birisi tərəfində o birisi. Və birinci yaşca bir yaş balaca olan gəlir və ikinci o gəlir. O gözləyir ki, o keçsin, deyir, yox, sən keçməsən, mən keçməyəm, deyir, ey filan kəs, deyir, nəyə görə keçmirsən burada, deyir, sən məndən bir yaş böyüksən, deyir. İndi təsəvvür edin, bu bir yaş, əgər böyüksə, görün, yəni böyük yaşlara evet, biz necə evet. Diqqətli olun. Xüsusən biz diqqət elmas məsələlərdən biri, baxırsan ki, cavan uşaqlar var, axsaqqal kişilərə qardaş deyirlər, əxi deyirlər bu. Yəni bizim mentalitetimizə uyğun deyil, yəni həmçinin İslam ədəbindən, əxlaqından, dinən dayı, dinən baba və yaxud da siz buyuran kimi, yəni zarafatlar edirlər, yəni hansı ki öz yaşıdları ilə olması zarafatları böyüklərlə edirlər. Tamam, böyüklərin, axsaqqalların qardaş deməsi bu, yəni təvazükarlıqdır, amma balacaların onlara qardaş deməsi ədəbdən deyil. Yəni onlara dayı deyilsin, əmi deyilsin. Və həmçün harasa gedəndə, məsəl üçün, tutaq ki, cənazəyə gedirlər qardaşlar və yaxud da hansı bir yerə böyüklərdən qabaq kiçiklərin maşınlara oturması və yaxud da qabaqda oturması. Bunlar sadə bir şeylərdir, amma baxsan ki, mütləqdir ki, bu ədəblərə riayət olsun və yaşda böyüklə onlara köbut söz deyilməməsi, köbut danışılmaması, xətnə deyilməməsi. Baxın, əgər bir insanda köbutluq varsa, o daima üzərində işləməlidir. İşləməlidir ki, bu köbutluğu neynəsin? Özündə, yəni, hidayət olmağına səbəb olsun. Bir dəfə, iki dəfə, üç dəfə, beş il, on il bu vərdiş ondan gələcək, olacaq ən ədəbli, ən gözəl danışan insanlardan birinə çevirəcək. Necə ki, Omar radiyallahu anhu bir dəfə çıxır və görür ki, axşam vaxtı bir neçə insan olur, yəni odun başına yığışılmışdılar və deyir ki, çıxır, deyir ki, ey işıq əhli. Yəni, alimlər fayda çıxarır ki, demədir ki, ey od əhli. Dedi ki, eşiq əhli, yəni hətta danışıqlarına fikir verərdilər, ədəbə fikir verərdilər ki, yəni deməz ki, o dəhli deyərdir, eşiq əhli. Yəni o dəhli biz çıxardır, biraz ona görə. Ona görə xüsusən böyüklərlə danışanda ədəbli. Yəni iki başlı danışmırlar da, konkret mövqə bu. Ona görə, yəni böyüklərlə ədəbli olmaq lazım, ədəbli danışmaq lazım. Allah təala bizi onu müvəffəq eləsin. İndi hamımızda günahlar var, yəni hamımız günah ola bilsin ki, tam islah olmamış bu məsələdə. Amma hər dəfə həmin kobudluqlar çıxanda gəlin insan öz-özünə nəsihət eləsin. Çünki bax, gələn dəfə bunu eləməyəcək. Bir də bir şey mən xatırladım ki, yəni ki, övladlarımızı biz, indi birisi də bu internet virtual aləmdə uşaqlar çox vaxt itirirlər. Yaxşı olardı ki, öz babaları ilə, nənələrlə daha çox ünsiyyətli olsunlar. Çünki o babaları, nənələr bir həyat görürlər, onların maraqlı hadisələri olur, onlar çox ibrətamiz bir, onların həyatı çox, yəni bu ünsiyyət daim olmalıdır. Çünki görürsən ki, gənc nəsil artıq elə hesab edirlər ki, babalarla, nənələrlə maraqsızdır. Məsələn, telefon daha maraqlıdır. Ancaq əslində biz, yəni uşaqları və siz uşaqları elə tərbiyə edin ki, onlar babalarla, nənələrlə daha çox ehtiram göstərsinlər, ünsiyyətli olsun. İnanın o çox faydalanacaqlar onlar. Bir də ki, belə çox istərdim ki, bizim xalqımız, yəni bütün bəşəriyyətə bir nümunə olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm həyatı kifayət edir və həmçinin də baxsaq ki, sahabələrin həyatı var. Birisi insanlığın çox müxtəlif sahələrində hamısı bir nümunədirlər. Bir gün insanlar bədii ədəbiyyat oxuyurlar, müxtəlif nə bilim kinolara baxırlar, hansısa bir qəhrəman axtarırlar. Vallahi əgər sahabələrin həyatını onlar kifayət qədər öyrənsəz, öyrənsələr onlar, nə qədər onlar belə insanlığın belə yüksək zirvəsini görəcəklər. İnsanlığın bütün sahələrində biri səxavətdə, biri
Tutaq ki, igidlikdə, o birisi tamamilə valideynlərinə olan münasibət. Elə bir, belə də çox təəccüblənəcək. Çox təəssüflər ki, bu qulları dəvət edib, bunları çatdırmalıyıq ki, belə bir şərəfli ümmət olur. Peyğəmbər sallallasınız, ən şərəfli ümmət olub onlar. Bunlar böyük bir ibrətlər orada var. Böyük bir, orada həqiqətən dərs var bizim gənclər üçün. Allah razı olsun sizdən. Həmişəki kimi bəli. Şeyh Məşhurdan. Şeyh Məşhur, Allah onu qorusun. Deyir ki, uşaqlara verilən ən gözəl tərbiyələrdən biri də budur ki, ona deyəsən ki, bax oğul, sənə babam belə eləməzdi. Sənə babam belə eləməzdi, sənə babam belə eləməzdi. Bu da deyir ki, ən gözəl tərbiyə üsullarından biridir ki, yəni uşaq deyib oyuna gözəl tərbiyə alır, deyir. Allah sizdən razı olsun. Sizlə çox faydalı bir vaxt keçdi. Biraz da cavanlaşdım sizin aranızda olanda. Allah sizi möhkəm eləsin, sabit eləsin, faydalı eləsin sizin ümmətinizə. Amin əcməyin. Allah sizdən razı olsun. Hanıq Allah'ın həmdə yaşadığı anlarına.